Salam uşaqlar, hər vaxtınız xeyr olsun. Tarix və ədəbiyyat suallarından sonra, yəni 14 il qəbul qəbuluna keçirilmiş Azərbaycan dili suallarını sizə təqdim edirəm. Ədəbiyyat, tarix suallarından sonra video keçməmişdən qabaq kanala abunə olmağı unutmayın. Gələ videolardan xəbərdar olmaq üçün. Keçək birinci suala. Deməli, birinci baş cümləsini, sonra budaq cümləsini. Sual çıxmalı birinci hissədən. Biz baş hissəyə oturmalıyıq onu. Deməli birdən sual çıxır. 2-dən çıxır. El təs adamna elə təs adamdır ki, necə sual çıxır 2, 3-dən sual çıxır. O qədər istanmış dişi nə qədər 2, 3, bir də 6-dan aydın oldu ki, nə? 2, 3, 6. Cavab D variantı. 2-ci sual. Bunların birində yer zərfi fəlsəfətə aiddir. A-da deməli fəlsəfət var. Ürəyindən keçən. Amma burada yer zərfi yoxdur. A aiddir. Beydə salam fəlsəfə var, amma yer zərf yoxdur, bey də itdi. Aşağıdakı ayrı təhlil olunur. Dağların zirvəsində yer zərfli idi. Bizə yer zərfi deyir. Ola bilər fəlsəfə ifadə olunsun, amma yer zərfli idi, o yer zərfi deyil. Deydə də yoxdur, cavab qalır yer. İçəri daxil olan ana ən fəlsəfə içəridə yer zərfi. Sonra 3-cü sual. Ə, bu sxemə də uyğun olsun. Cavab seçdi. O isə bitirdi. Bitdən bitirmək, bitirməkdən bitirdi. Doğru da keçmiş zamandırsa, burada ır nədir bəs? Deməli ır nəyimiz? leksikilisi. Cavabçı. Sonra 4-cü sual. Bu çıxımə deyir uyğun olsun. Bunlara uyğun olsun. Deməli söyütürsüz cavab burada. d t l d çıxışdırıq. Bir də üçdə. Məqsədli sözü 40-ı d t l d. Üç çar var, düzdür. Məsələn bir də s t çıxışdırıq. Üçdə k s t. Eee sonra ahəqan pozulmamışdı, düzdür. Cavab qalıb 1.3. Yəni C variantı. Sonra 5-ci sual. Qrammatik cümlanın pozulduğu, mübtədası buraxılmış mənə şəxsi cümlə hansıdır? Cavab A-dır. Əl üzüm kervanından kervanın xanımının daha doğrusu əl üzüdür. Qrammatik ol pozulub, inversiya var. Mən üzüdür. Mübtəda buraxılıb, mənə şəxsi cümlə cavab A-dır. B onun şəxsidir. C-də mübtəda var, silahlandı kim qəhrəman, mübtəda buraxılmayıb. D-də də, də. Ümiyyətlə, deməli qrammatika pozulmuyor. Yerdə inversiya var. Qrammatika pozulmama, müstədar mənaşısıdır burada. Ayrılmayır. Nə gözləyir? Müstədar var burada. Ə, cavab qədir A variantı. Sonra 6-cı sual. Demə doğru fiilləri deyir. Bu cümlədə söz bölüşməsi ifadə olunub. Baxaq elə. Görmədi kim heç kəs. Xeyr. Ə, söz bölüşməsi yoxdur burada. 1 açırıq. 2 mənaşısı sünmədi. Düzdür. Görmədi kim heç kəs. Cümlədə söz bölüşməsi ifadə olunmaqsız zərfli. Maqusiyyətin burada üçün yoxdur. 3 Üç açırıq. Sonra 4. 4-də yazılıb ki, burada deməli tamamlıq feli birləşməli fəal dondur. Baxaq görə. Deməli, dayandığını düzdür, hətta dayandığını ki, 4 də 5 cümlədə feliv xəbərdir, düzdür. E, görmədi, feliv xəbərli. Cavab qalıb 2 4 5. Sonra 7-nin sualı. Yanlış fikirlər. Kinoشناsı, musiqiشناsı. Kino sahəsində çalışma mütəxəssisidir. Bu kinoشناsı deməkdir. Bir səhifə bir ötrəcəyiz. Dərsinə uzanan uzun telefonlar saatı yoxdur. Bəli. Ə, e, yoxdur amma ikincisində musiq şunası da var. İkinincini götürə bilmərəm ona görə 3 səhvdir bu da. Bütün şeçilcilər ağac qanununa uyğun olaraq dəyişə bilər, xeyr, dəyişə bilmir. 1-3 bir, e, bir də 6 səhvdir. İncinin sayısına aid sözlü hər ikisinə aid olduğuna görə 6 səhvdir. Yəni fərqləndirmir ikincini birinciyəndən. Cavab qalır C variantı. Sonra 8-ci sualdır. Söz anlamayanə çubuq da kömək eləməz. Kömək eləməz nəyə çubuq? Məən şəxs cümlədir. Boyun böyüdüksə ağlıb, boyunu boyun böyüdüksə ağlıb. Bu da ummu şəxs cümlədir. Deməli burada B ilə C yerini dəyişməliyəm mən, çünki ummu şəxsdir, deyil mənim birinci üzümdən. Məən şəxsdir. Ona görə B ilə C yerini dəyişirəm, də ikinci də şəxsü cümlə deyil mənim cümləm. Deməli ummu şəxsi olduğuna görə D ilə burada E-nin yerini dəyişirəm. Cavab qalır A variantı. Sonra 9-cu sual. Zərfliş tamamlıq. Onda nə vaxt onda biri A Səbəb bizdə, harda bizdə bir A B, tamamlıq. Sizdən kimdən tamamlıq? Bu da bizdə bu haqqda məlumatı kimdə bizdə. Bu da tamamlıq. Bir A B, 2 C D. A variantı. Sonra 10-cu sual. Uyğunsuzluq. Traektoriya sözü olur nə? Traektoriya bir səhvdir. Funksional da olur, funksional olur, 1. Sonra 3 səhvdir burada. Ornament, ornament yox, ornament olur. Paravoza onunla olur. Bir də 5 səhvdir. Kalori sözü onunla yox alınmamaldı. kalori sözde 10 olur. Kolorit olmalıdır. Zafkaları 1, 3, 5. Yani D varyantı. Sonra... Demə uyğunluğu məyənləşdirik burada. Deməli burada cav olacaq 2. İstəməkdən istək, istəkdən istəklilik 2. Bir də 5. Yanmaq, yanmaqdan yanıq, yanıqdan yanıqlı 2 5 A variantı. 12-ci sual. Cümətin sifət mübtədası cümlənin mübtədasıdır. Baxa qədə birə C olacaq. İmkansız arpa da var. Tapar nəyi? Arpanı kim imkansız? Birə C. Sadə sifət mübtədəv vəzifəsində həcm mənasına keçdik. Kim xəstə? 2A, 3ə sifət təyin vəzifəsindədir. 3ə D olacaq. Dünyanın şahidəm, hansı dünyanı? Qoza dünyanı. Bir də E. Karləməsinə duz, hansı duz? Datsız. Nə yağ şorba, hansı şorba? Datsız şorba. Ya. Datsız nədir burada? Sifət təyin vəzifəsindədir. Bir də C, 2A, 3ə D, E ciy variantıdır. Yani 13-cü su. Hansı ümiddə birlişmənin tərkibində feil bağlama hələ ki icra tərzini bildirmir? E, cavab burada A-dır. Üzü, üzün şəfəqlərini mən ah çəkincə, çünki od qızarı, əslində rüzgar. Burada yoxdur. Məsələn, B-də durmadan var, C-də vermədən var və sayə və ya da kök salaraq sözü təz bildirir. Cavab qalır A. Sonra 14-cü sual. Mənim alimə şəkil qəbul olmaqdır. Qəbul olmaqdır. O lit birl qıldı, tərkib feildir. Tərkib feil ismi xəbərdir idi. Yəni məsəl ifadə olunur. 1. Pozqışma deyil, tərkib feillə ifadə birləşmə olmur. 2. Səhvdir. Nit qısa sül ifadə olunur. Burada tərkibdir. 3. E, Dolmama. Cavab qalıb 14 B variantı. Sonra 15-ci sualdır. Eləvən e, diaqrama aid uyğunluğunu müəyyən eləndi. Deməli burada demə nə qədər zərfdir? Elə də nədir? De, Əvəzliyi deyil. İki olmalıdı burada. E, Əvəzi oldu nədir? 2a o maldır, a variantı. 2a harda var? b d gedir. Ee, sonra 3sə də deməli 3ə daha doğrusu burada da 1 olacaq. Darsı 2a ötürdük burada. Ee, sonra 1 də olacaq e, d variantı. Niyə? Çünki nə qədər nə bildirir? E, nə qədər nə bildirir? Kəmiyyət bildirir. Deməli 1 də d olacaq. Deməli 1d cavab qalacaq c. 1d 2a c. Aid oldu növün bütün əsas fikirləri əvəz eləyir. Bəli, əvəzlikci aid xüsusiyyətdir bu. 2-yə demə 1-ə AC, 2-də isə 2-yə AC, sonra 1-ə D, 3-ə BE. Gedə bilməm. Cavab olur A. Bir də C. Belə cavab qaldı C variantı. Sonra Bu isus va etmunalar. Bir ayetdi. Bədii ustva da cümləni oxumuram. Onda bədilik var. Bir atram ona görə 2-yə oturacağam. 3 ayetdi. Elmin ustva, çünki burada kalsium, fosfor sözləri var. Ona görə 4 da ayetdi. Elmin ustva terminologiya falan deyir burada. 4 dolmaz. Cavab qalır 25. Sonra e, duruşa dələr. Sərtib Firodunla görüşəndə qoşan yoxdur. Triv, oğlan virgül. Hazırlaya bilərsənmi? Burada e, min sual işarəsi olduğuna görə dedinlə və vergül tireyə qoyulmur, tək də tirey qoyulur. Ona görə bir dəm tire burda, bir dənə tire oğlan sözündən əvvəl, bir dənə vergül işarəsi oğlandan sonra. Yəni cavab de, qoşa nöqtə, 2 tirey, 1 vergül sual işarəsi. Sonra 18-ci. Oğlun Fərhad e, Qoçaq oğlandır ancaq. Bu da bağlayıcı və bağlayıcı. Doğrusu modalсыз B variantdır. Sonra 19. Bağlayıcı təbii bağlayıcı təbii müəyyəncəbsinə dadə İyə yəni. vəran. Dostlar da gəldilər, ancaq nədən-sə onları qarşılayan olmadı. Qarşılaşma laqəli təbii isim irəli cümlədə. Həmçinin dadə burada bağlayıcı kimi işlənib. E, cavab ki, sonra 20-ci söz söz birləşməsi ifadə olunmuş. Həm də ismin xəbərli cümlədir burada. Gəlməmişdə feli xəbər. Deməli bəxş etmişdi feli xəbər. 2 ilə burada bir şey atırıq. 2 5 2 5 gedir və e, daha doğrusu yox. Hədadə 2 5 2 5-dir. Zəf qalır. 1 3 4 Sonra 21-ə baxaq. Demə 21-də də yer yalnız mənsəbəşilisi qəbul edən yani saytə düşən sözlər. Burada sətirə sözü yönlü hal qəbul edib, yəni bu artıq halda düşür. 2-ni atırıq, 1-də də atıram fikrini hal qəbul edib atıram. 1 e, 2 gedir. 3 e, olacaq burada, 5 olub, bir də 4 olunur. Fəsli sözü də həm saytda düşür, həm də sabitdə. Daha doğrusu həm sayt çəkisi arxada düşür, həm də halda düşür. 4-ü də atıram. Qalır burada 3 5, yəni B variantı. İlimin əsas sərhədin təhlilidir. Döyüşkənlik sözü təhlil edərək döyməkdən döyüşmək, döyüşməkdən döyüşçən, döyüşcəndən döyüşkənlik. Demək bir səhvdir, 3 leksik olmalıdır. Bir də iki səhvdir. Təriz şal yox. Onun döyüşkənliyi, yəni əskərimizin döyüşkənliyi burda mənsubiyyətdir. Cavab qalıb 1 2. Sonra 23-cü sual. İnsanı mürəddikləşdirən, onu, yaşama onu yaşamağı öyrədən həyatın özüdür. Həyatın özüdür. Nə onu insan mürəddikləşdirir, onu yaşamağı öyrədən? Bunlar həm də müftülardır. Kamin insan öz səhvlərindən nə çıxıxarandır? Düşünmək, addım atmağa çalışandır. Bu da həm də xəbərlərdir. Xəbərlə söz bölüşməsi faydalı olmuşdur. Düzdür. Xəbərin əsas tərəfi təbii sıx yox, əsas tərəfi çalışandır, çıxarandır. Bu əsas tərəfdir. Amma bir də əsl tərəfi düzdür. Həyatın özüdür nə? İnsanı müdrikləşdirən, ona yaşamağı öyrədən. Amma bizdə ortaq cəhət olduğuna görə ikinə otura bilmərik. İki birinci sözə aiddir. İkinci sözü olsaydı ki, əsas tərəfə bu ikincisini ad olacaq edim. İkinci səhvdir. Səadənin əzəmət düzdür. 13. Bunun şahslısı xeyr. Həyatın özüdür nə? İnsanları müdrikləşdirən, ona, yaşama, ona yaşamağı öyrədən. 13. İkinci dərəcəcə özümləri işlədir. İkinci dərəcəcə özümləridir. Xeyr, bu da səhvdir. Birincidə yoxdur. Elm müstəda xəbərdən ibarətdir. Cavab qalıb 13. Sad baş üstə həmdistir, düzdür. Biri həmdistir. Xəbər həmdistir. Məsələn burada çıxarandır, çalışandır. Bu da, da müstəda həmdistir. İnsanları müdrikləşdirən, ona yaşamağı öyrədən. Birində müstədaq, birində xəbər həmcisdir. Cavab qalıb 136. Sonra 24. Leksi keçəsi kimi zərfə yaradılır, düzdür. Atamla səninə Allah tərzə hərəkət bildirir. Xeyr, atam ilə qoşumadı. Nənəmlə danışdım, nələ bağ bağlayıcıdır? Xeyr, nənəm ilədir, bu qoşumadı. 23 səhvdir. 14 düzdür. 5 bir də düzdür. Fəilə bağlanmasına işarət iştirakçıda düzməsən, bağdan bağla, gözdən gözlə məsələn. Bu da ravf və nüsrətdir. La və əvni vən ilə əvəz olan da bağlayıcı olur. 2-ci la qoşma düzdür. Ş ə, daim ilədir bu ə e, cavab qalır burda 1 3 5. Sonra ələxffa bax doğru fikirlər. Başqa hissələrin sumon piyadı xeyr, sumon yəndik yox, anonimdir qaradır. Anonimdir qaradır. Bir səhvdir. Bəziləri omumçuqsuda maraqdır. Düzdür 2 3 4 səhvdir. Yaradı bilmir. Xeyr, yaradı bilirik. Sumonun neçə cavab qalır 2 3 5. E, sonra 26. Yanlış fikirlər deməyənəşdim. Böyük fikirlə görmək üçün elə yaşamalı sanki sanki heç vaxt ölməyəcəksən. 1 Bir. baxırıq birə Deyir, mərkəz zərfliyi fel ifadə olunub. Baxaq elə. Maqus süəsinin üçün düzdür. Maqus süəsinin üçün məqsəddir. Amma dığın süəsinin üçün səbəbdir. Yəni bir düzdür, bir açırıq. Sonra içəyə baxırıq. Deyir ki, yalnız qrammatik mənası olan söz də iştirak edib. Bu hər ikisinin aiddir. Yəni 2 səhvdir. Burada sanki var, burada da ki var. Üsə baxırıq. Deyir ki, cümlənin xəbəri təsdiqən fel ifadə olunub. Baxaq elə, ölməyədsən yaşamalısan, düzdür? Təsdiqən fel ifadə olunub. İçətdirəm, yanlış var, yanlışdır deyir bizə. 4 səhvdir burada. 4-də deyir ki, vericil aç buraxılmışdı. Xeyr. 4 yanlışdır. Burada sanki e, vericil aç buraxılmıb. Sanki də siz güydən sonra vericil qoyulmur. 2, 4 səhvdir. Bir də 5 səhvdir burada. 2-ci cümlədə də yalnız zərfli cümlə çıxıd etmişdi. 5-ci e, ayətdir. Bu da yanlış fikirdir. Cavab qalır 2, 4, deməli 5. Sonra 27-nin sual baxırıq. O mütləq şəxsiz şəxsiz. Demə bir olacaq ki, gələş hamının fikrini hörmətlə dinəşməyi bacarırsan. Bu ümumi aiddir, hamıya aiddir. Birə C, bir də E. Yazının əvvəlində bir də yavaş-la tez rast gəlirsən. Bura sən rast gəlirsən deyil də təbii ki. Bu ümumi aiddir, bir də C, E. 2-yə məyəni şəxsidir. Görünürdü nə evlə, hansı ilə zəhmət deyilir? Bizim mütləq vacibdir. Mütləq varsa məyəni şəxsidir. 2-yə D, birə C, E. 3a olacaq. MEB istehsalında məşaq azarı istifadə olunur. Bəli. Bu da şahssizdir, mütdadası yoxdur. Bir də B-dir. 3b. Bu hadisədən sonra kərmin qanı beş qara olmuşdu, düzdür. 3a də AB. E Belə. E Kanalımda digər ədəbiyyat və e deməli tarix suallarına baxa bilərsiniz. Video izləyəndə siz kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.